Bu gün Azərbaycan Milli İstiqlal Partiyasının qərargah mənzilində jurnalistlərin iştiraki ilə hər il mayın tarixində qeyd edilən Ümumdünya Mətbuat Gününə həsrədə edilmiş izlas keçirilib. İzlasda Azərbaycan mətbuatının fəaliyyətində üzləşdiyi problemlər, xüsusən söz azadlığı, siyasi senzura, jurnalistlərin təhlükəsizliyi, peşəkar etik normalar, redaksiyaların iqtisadi vəziyyəti müzakirə olunub. Dünən Beynəlxalq Hüquq Müdafiə Təşkilatı KİV Azadlığı 2010 hesabatını açıqlayıb. Hesabata əsasən Azərbaycan ifadə azadlığı hüququ on çəbot şəkildə pozulduğu azad olmayan ölkələr sırasında qalıb. Azərbaycanda siyasi senzuranın ləğvindən keçən son 12 il ərzində söz azadlığı sahəsində vəziyyət daha da pisləşib. Fiziki və psixoloji zorakılığa məruz qalan jurnalistlərin sayı kəskin şəkildə artıb. Monitor jurnalının redaktoru Elmar Hüseynov qətlə yetirilib. Təkcə 2008-2009-cu illər əsasən Uydurmaq, vulqanlıq, narkotik saxlamaq və hətta terrorla hədələmə ittihamları ilə həbsdə saxlanılan jurnalistlərin sayına görə rekord dilləri olub. Dövlətin Azərbaycanda mətbuat azadlığını boğmaq siyasətinin məqsəd və mexanizmləri haqqında məruzə ilə çıxış edən Turan İnformasiya Agentliyinin direktoru Meyhman Əliyevin fikrincə, bu siyasət çərçivəsində KİV-ə əsas zərbə iqtisadi cəhətdən vurulub. Jurnalistlərin yaradıcı müstəqilliyi isə məhz buna əsaslanır. Azərbaycanda deməli mətbuata azadını... zərbədir iqtisadi sənursat tətbiq edə bilər. Onlar çox gözəl başa düşürlər ki, azad media, ancaq azad deyək e, ki, iqtisadiyyatın üstündə qurulur və e, qazandığı pullar üstündə qurula bilər. O vaxt jurnalist azad. Bir kəs məcbur deyil, deməli o nə istəyibsə yaza bilər və e, onu idarə etmək çox çətin olacaq. Ona görə də 98-ci ildən 100%-dan start verilib. Başqalarına deməli dəyərlərməsinə, eksa dağıtmalarını dağıtmğa. Birinci növbədə birinci zərbə reklam baladından dərdi. Deməli var ki, proyektlərdən bir komissiya yoruşduruldu. Cəmi 3-cü komissiya. Bu vaxta qədər də əsas cavarlar var. İkinci deməli istiqamətdən yayım sistemi başlanıb dağıtılmağa. Şəhərlərdə postların göndərilməsi Hökumət 1998-ci ildən müntəzəm sürətdə reklam bazarını, qəzet yayım şəbəkəsini məhf edir. Paralel olaraq, hitayət etməyən redaksiyalara qarşı çox böyük məhkəmə cərmələri tətbiq edir. Nəticədə bu gün çap kiçilərinin reklam bazarının illik həcmi 2 milyon manata qədər, bütün qəzetlərin ümumilikdə aylıq satış traji isə 1.7 milyon nüxəyə qədər azalıb deyə o bildirib. Əliyev qeyd edib ki, son araşdırmaların nəticələrinə görə bu gün elektron kiçilər 100% mətbuatın və veb medianın 90 19 faizi hakimiyyətin nəzarəti altındadır və qeyri-leqal maliyyə mənbələrindən asılıdır. Azərbaycanda deyək ki, 150 nəqədə çap olunur. Təxminən real qəzet var. Qanun 30 qəzet ayda bir dəfə mən o qəzet saymıram axdır. Bu mümkün deyil. Alman xarici heç bir həftəlik qəzetlə də qəzetdir. Belə bir cürünə sayıla biləcək. Və deyək ki, bu qəzetlər arasında mən hesab edirəm ki, bu gün Azərbaycan real olaraq təqribən 4-5 nəqədə olmalı onda bu. Bu bazar gəl deyirəm, baza təşkil etməli. Bu başqa. Mən demirəm rayon qəzetləri, mən yerli qəzetləri demirəm. Yəni ölkə səviyyəsində çıxan ola biləcək qəzetlər. Siz deyirəm, zümrəd 4-5 də nə ola bilər. Bu real. Ə, bunu da gəl deyirəm ki, biz yolları da bilirik və necə eləmək olar və sair. Sadəcə olaraq mətbuatın yardım fonduna biz təqdim elədik, qaçıldı. Yəni, bu danışıqlardan. Onlardan qaçıldı albeta mara heç mara deyil indi bax biz birnisi yazı getdir bizdə facebookda və s. bunlar başdır bax bəzi mütəxəssislər onun üzərinə yerilirlər ki facebook ya humanist dəyərləri öldürür humanist dəyərlər bu kanallarda aşır dəyər adınacada ona görə onlar tez üzərinə yəni bax beləki də 30000-dən 40000 nəfərə qabus sonrakı hə çox gedəcək sürətlə yüksəlir və sürətlə gedir bu artıq bunun qabağını almaq var fikirləşir o günə düşürəm məhrəmli deyir ki sensoru tətbiq edir. Yəni lisenziyəşdirmək lazımdır. Hə, nə bilə nə ilə məcbur asılıdır. Lisenziya zorudur. Yəni bax bunda mən deyirəm ki, bax bunun üstünə getmək lazımdır. Biz susmaq olmaz. Bunu çox gündəmə gətirmək lazımdır. İnternet bu gün real alternativ, ümumi informasiya vasitələrinə çevrililə bilər. Orda videoda, radioda nəsinəmi var. Yəni bütün yəni növ götürməyə informasiya vasitələrini internet vasitəsi ilə canlandırmaq olar.